Mən nə Ərəb tərəfindəyəm, nə də Çidə, ıı, e, Yahudi tərəfindəyəm. Yəni Nəfristin, nə İsrail, nə də hər hansı bir Ərəb, ərəb dövləti. Heç birisinin yanında deyibəm. Mən onsuz da ki də siyasətə qarışmamaya çalışıram və gəlibsən burada mənə siyasət danışırsan. Adını adığım İcid, Çuşat kimi biz də Çin sarayını basacağıq. Hatta Çin sarayını basmaqdan çox, atamız olan Qulşadın birca xaganın intiqamını alacağız. Çin içini feth edəcəyiz. Türk mii torpağı yapacağız. Sinivər tərəfindən əsir olunca görəcəm mən səni. Nə, yoxsa sən Doğu Türkistan məsələsində Çinin yanında mısın? Nə verdəsi var?